Salam, Real İnterfevdir. Vətən müharibəsi başlandığı andan Azərbaycanın bəzi media qurumlarında, şübhə, onların müəyyənləşdirdiyi siyasətdə şübhəsiz ki, dəyişikliklər müşahidə olunmağa başladı və belə qurumlardan da biri Radio Lider idi. Və qalib ölkənin media qurumları, eləcə də adına çəkdiyimiz Radio Lider, məhz ə, bu ərəfədə öz siyasətində yenidən dəyişiklik etməyi planlaşdırır. Söhbət əlbəttə ki, radionun köhnə formata, yəni caz formatına və daha geniş anlamda ə, musiqi formatına qayıtmasından gedir. Bu vaxt əlbəttə ki, biz danışacağıq, amma əvvəlcə istərdik ki, diqqətimizi xüsusilə bugünkü tarixdə cəmliyək. Azərbaycanın xalq artisti, cazmen, pianolo Rafiq Babayevin ölümündən düz 27 il ötür. Yəni 27 il bundan əvvəl Bakı metrosunun 20 Yanvar stansiyasında baş vermiş dəhşətli terror hadisəsində Azərbaycan vətəndaşları həlak oldu. Bu əlbəttə ki, erməni terroruydu və bu terrorun da qurbanlarından biri Azərbaycanın doğrudan da əvəz edilməz bəstəkarı, pianoçu Rafi Babayev idi. Və istərdik ki, söhbətimizin girişində elə Rafi Babayev yad edək. Qonağımız isə Radio Liderin baş prodüseri Azərbəydir. Hər vaxtınız xeyr olsun Azərbəy. Bu, yəni müraciət forması deyil. Bəli, əslində hər zaman mən ümumiyyətlə bir çox yerlərdə soruşurlar ki, Azərbəy ee nəyə görə bəy? Sadəcə bəy babalarımdan gələndir. Yəni bəy olduqları üçün mən bunu təxəllüs olaraq özümə götürmüşəm. E, bəy sadəcə mənim təxəllüsümdür. Yəni bu sadəcə müraciət forması deyil. Bunu elə isə cəldikən şatıraq. Eee onda mən sizə Azər müəllim deyəcəm. Azər deyə Bəy deyə bilərsən. Təxəllüsün. Eee bax elə mən əvvəldə də qeyd etdim ki, bu gün 19 mart tarixi doğrudan da 27 il öncə baş vermiş dəhşətli bir terror hadisəsinin tarixi ilə beynimizə assosiasiya olunur və Rafiq Babayev yadımıza düşür. Radio Lider Azərbaycanın yeganə caz radiosudur və Rafiq Babayev də cazmen olub. Bu bağlantıları Bəli. istərdik bir qədər açıq. Bax, gəlin yəni, bir, -bir nüansa toxunaq. Radio Lider e, 107.fm hər zaman keyfiyyətli musiqi verir. Hər zaman keyfiyyətli musiqi yayımlamışdır bu övüş yerində və bununla da yanaşı olaraq istər Azərbaycan caz musiqisinin inciləri və istərsə də dünya cazı musiqisinin inciləri hər zaman radio liderdə yayımlanıb. Ha. Biz böyük bir yol keçdik. Düzsümü? Bu ikinci Vətən müharibəsidir. Qarabağ müharibəsində biz e, o şanlı qələbəmizi, zəfərimizi qazandıq. Təbii ki, başda cənab Əli başkomandan olmaqla, e, bütün Azərbaycan ordusu başda olmaqla. Gəlin bir nüansa mütləq və mütləq nəzər yetirək. Məsələ burasındadı ki, musiqi böyük bir təbliğatdı. Radio Lizeri siz nə zaman açmısınızsa, dinləmisizsə, hər zaman caz musiqisi dinləmisiniz, düzdürmü? Biz Vətən müharibəsi dövründə ümumi şəkildə radioun formatını dəyiştdik. Və yalnız və yalnız gün ərzində 24 saat ərzində fasiləsiz vətənpərvər mahnılar yayınlanırdı. Bunu biz əbədiyyətə eləmədik. Hər birimiz öz işimizdə, öz missiyamızı gərək layiqincə yerinə yetirəyik biz öz aparıcı olaraq öz işimizi yerinə yetiririk. Kütbə informasiya vasitələri, qəzetlər, jurnallar, televiziyalar, radiolar hər biri. Biz öz işimizi layiqincə yerinə yetirdiyimizdədir də, bu vətənə layiqli vətəndaş olmağı bacarmalıyıq. Gərək vətəndaş olmağı bacarasan ki, o vətəndaşın üzərində vətən uca ola bilsin. Əgər biz də radio lideri olaraq həmin dövrdə üstlərimizə düşən öhdəriyyə olaraq bir vətəndaş mövqeyi olaraq formatımızı dəyişmək uzun illərdir ki yayımlanan formatı dəyişib. Tamam format dəyişməyi daha məqsədə uyğunduysa deməli biz bunu edəməli idik. Və biz formatı dəyişirdik tamamilə keçirdik yalnız vətənpərvər mahnılara. Daha sonra artıq min şükür qələbəmizlə, zəfərimizlə, şanlı tariximizlə yenidən bu qələbəmizi, zəfərimizi qazandıqdan sonra Artıq biz yenə öncəki formatımıza qayıtdıq. A, indi o barədə biz danışacağıq. Bax, qeyd eləyirik ki, Vətən müharibəsinə qədər təbii ki, Radio Lider özünün caz formatı ilə məşhurdu mə və orijinaldı ya, yəni analoq olmayan bir radio stansiyasıdır bu sahədə, məsəl, caz sahəsində. Bax, milli caz musiqilərimiz kifayət qədər, yəni yayımlanırdı efirdə. Baxın, mən qeyd elədim Rafiq Babayevi, ya bizim başqa caz menlərimiz var ki, Mustafa Fazadə vəsə. Dinləyici marağı Belə bir statistik olubmu ki, daha çox yerli caz marağı var idi, yoxsa daha çox beynalxalq yoxsa çox dünya cazına dinləyicilər maraq göstərirdi. Nəsə belə bir sorğu aparılmır mətə bu günə qədər. Bunu mən tam belə ümumi şəkildə bir hansısa bir sorğu aparılmayıb. Bununla bağlı olaraq, bəlkə də ümumi şəkildə hansı bir monitorinq şirkətlər bunla bağlı olaraq hansı bir sorğu apara bilərlər, amma, eee, studiyaya gələn zənglərdən və ya to produsor otağına gələn zənglərdən, məsəl üçün isə istəyirsiniz ki, hə biz sizin yenidən jazz formatınıza qayıtmalısınız. Biz artıq yenidən təzən jazz formatımıza qayıtdıq. Jazz formatınıza qayıtmağı alqışdırıq. Həqiqətən də sevirik, çünki e, radio lazer hər zaman seçmə caz musiqiləri yayımlayır. Düzdür, müəyyən burada müəyyən problemlər var idi, müəyyən qarma-qarışlıq, bəzi nüanslarda, bəzi yerlərdə müəyyən problemlər vardı. Nəticə etibarən biz o problemləri də aradan qaldıraraq ən seçmə musiqiləri yayımlayırıq. Və bundan da yanaşı olaraq ə, Azərbaycan caz musiqisinin də inciləri var. Biz dünya caz musiqisinin ən seçmələrini yayınlamaqla yanaşı olaraq yaxın zamanlarda ümumiyyətlə müəyyən saatlar olacaq ki, o saatlarda yalnız və yalnız Azərbaycan cazı yayımlanacaq. Türkiyə caz musiqisi yayımlanacaq və dünya caz musiqilərində o cümlədən bundan da yanaşı olaraq bir nüansa qeyd edeyim ki, ümumi şəkildən caz musiqisi yayımlamaqdan yanaşı olaraq bütün dövrlərin, bütün dövrlərin və bütün janrların, əksəriyyət janrların, burada pop, rock, caz, reggae, R&B, blues, Bəli. rock and roll və sairələr, bunların da ən hitlərini ən yadda qalanlardır. Məsələn, Ray Charles-ın Hit Records çəkindən tutmuş, nə bilim Little Richard-dan Tutu Fruuts-una qədər hər birini yayımlaya bilər. Yəni Rock and Roll-a daxil olmanın və inşallah yaxın zamanlarda müəyyən dəyişikliklər olacaq və bütün dövrlərin ən kit musiqiləri yayımlanacaq. Söhbət təkcə musiqilərin yaranmasından gedir, yoxsa həm də caz, ə, ümumiyyətlə musiqi istiqaməti üzrə musiqi musiqi mövzularını özündə əhatə edəcək verilişlərdən gedir. Yəni artıq müəllif yanaşmalarından gedir müəllif yanaşmaları yana müəllif yanaşması konkret yana aparıcılar ya DJ-lər tutaq ki e, ümumiyyətlə DJ-lər təbii ki olacaq bu öz yerində e, mütləqdir olmalıdır amma bir nüansı mənisə qeyd etmək istəyirəm ki e, hər hansı bir radio nun inkişaf eləməsi üçün e, orada aparıcının olması da kifayət deyil ola bilər ki ümumiyyətlə heç aparıcı olmasın radio o qədər gözəl o qədər keyfiyyətli musiqi yayımlasın ki sadəcə yolda olan sürücü də və təansə bir işdə çalışan bir əməkdaşda, işte, evdə olan bir kimsə də rahat şəkildə açıb o radionun dinləyə bilsin, dinliyi və dincələ bilsin. Xəbərlər də təbii ki hər saatda xəbərlərin olması şərtdir. Bu mütləqdir. Çünki informasiya birbaşa olaraq radiodan kifayət qədər çox alınır öz yerində. Amma bizim yaxın gələcək üçün, yaxın zaman üçün həm səhər verilişi, axşam verilişi, günorta verilişi, həm maarifləndirici, həm məlumatlandırıcı verilişlərin olmağını e, biz düşünürük, bulara həyata keçirməyi düşünürük və eyni zamanda bundan da yanaşçı olaraq musiqi, musiqi önəmdəaşır. Musiqi önəmdəaşır. Və mən belə başa düşürəm ki, ə, məs indiki indi hazırda ə, qaydacağınız format, daha doğrusu yaradacağınız yeni Qayd format, jazz musiqisi formatı. Jazz musiqisi formatı hər dəsə təkmilləşəcək. Təkmilləşəcək və hər dəsə əslində ə, 27 sentyabr Vətən müharibəsinin başlandığı tarixə qədər olan radio liderin formatından fərqlənəcək, çünki tam caz olmayacaq bu. Hal-hazırda yalnız cazdır. Hal-hazırda yalnız caz musiqisi yayımlanır. Yəni artıq əlbət ki, qayıtmısız köhnə formatda. Bəli, formata. bəli, qayıtmışıq, əvvəlki formatımıza qayıtmışıq, amma yaxın zamanda artıq inşallah müəyyən bir, eee, texniki düzəlişlərimiz də həyat keçirəndən sonra artıq o dediyim kimi dünya musiqisinin ən seçmələri səsləndiriləcək. Bu da təbii ki, digər janrlarda ehtiva edir. E, Təmaşatçıların marağı burda, e, dinləyicilərin daha doğrusu marağı necə burda necə alınacaq? Təbii ki, dinləyicilərin marağı nəzərə alınacaq, amma bir nüans var. Onsuz da radio lazerin dinləyicisi yani, Təbii sər. ki, bunlar olacaq interaktiv qeyrənsi bir yarışmalar, hədiyyələr, müsabiqələr. Bunların olması normal bir şeydir, çünki radioların hər zaman hər birində bu olub və hər zaman da bu qəbilə olan bir şeydir, qəbilə olan amillərdir. Məsələ burasındadı ki, istərseniz -istə biz musiqi yayımlayırıq, müəyyən yarışmalar olacaq, müəyyən hədiyyələr olacaq və bundan da yanaşı olaraq ən əsası keyfiyyət iz dinləyicilərin bir baxış olaraq uzun illərdir ki dinlədikləri Radio hə. Lizerin müəyyən bir bəlli bir dinləyici auditoriyası var. Bu bəlli bir dinləyici auditoriyası yalnız Radio Lizeri açdığı zaman caz musiqisinin həvəsinə dinleyib, düzdürmü? Bəli. Hə. Və bu caz musiqisini yenidən dinliyir artıq. Yenidən dinliyir və bundan da yanaşı olaraq axı digər janrlar da var. Digər janrların da seçmələrini yayımladığımız zaman biz dinləyici auditoriyamızı 1.5 daha da artırıram. Bu çox maraqlı bir yanaşmadır. Bəli. Bura gəlmişkən mən bu yaxınlarda bir araşdırma məruzəsi oxudum və orada bəlli olur ki, əslində bütün belə deyək, müasir innovasiyalara baxmayaraq, yəni müasir innovasiyaların bizə təqdim etdiyi tutaqım, yəni vizual görüntülər deyək, sosial media və sair bunlara baxmayaraq, televiziyanın hətta inkişaf etməsinə bu qədər baxmayaraq radio yenə də ə, dinləyicilərə informasiyanın operativ şəkildə çatdırılması və ümumiyyətlə o fond deyək də, yəni hər dəfə hər zaman radio fonddadır. O funksiyasını heç vaxt itirmir və hətta qeyd olunur ki, radioda reklamın da belə deyək, eee effektivliyi, effektivliyi daha, daha yüksəkdir. Ümumiyyətlə necə bilirsiniz? Yəni bu gün təzəliklə bu günkü trendlərlə götürsək Azərbaycan da radio münasibəti dinləyicilərin radio münasibəti necədir? Baxı görüm bir nüansı mən mütləq. Yəni insanlar arasında təbii ki, oluruq. Onda yəni çox gözəl soruşursunuz. Çünki mən uzun illər ümumiyyətlə əsasən karyeramı başlandı ilə radio aparıcısı kimi başlamışam amma bir nüansımı mütləq və mütləq qeyd etmək istəyirəm. Burda söhbət nədən gedir? Eee çox həssas bir nöqtəyə bax, məsələ burasındadır ki, biz Vətən müharibəsi dövrünə qədər tamaşaçılar və ya da dinləyicilər nə deyirdi? Televiziya baxan var, radio dinləyən var və sairə elə. Müəyyən internetdə Ə, məhdudiyyətlər qoyulduqdan sonra necə oldu? Televiziya və radiolar əvvəlki, öncəki illərdəki, ə, öncəki illərdən də daha artıq öz sevgisini, öz rəqəbətini daha da qazanmağa başladı. Çünki dəqiq o qərəzsiz informasiyanı birbaşa olaraq tamaşaçı da dinləyici də radiodan, televiziyadan alırdı. Və məsələ burasındadır ki, ə, o dediyimiz təbii ki, musiqilər, yaşanırlar və sairələr, bunların hər birinin olmağı ilə yanaşı olaraq ə, dinləyicinin ə isteyini, rəğbətini qazanmaq üçün dinləyiciyə də istər televiziyada tamaşaçıya da hər zaman gerək düzgün məlumatı verəsən, aldatmayasan. Çünki mən hər zaman radio verilişlərində də indi biri ilə yaxındı ki, radioda deyiləm, hal-hazırda aparıcı kimi deyiləm, televiziyadayam özüm. Amma kifayət qədər təcrübəniz var, ha, ona əsaslanaraq qeyd etdirmək istəyirəm ki, dinləyiciyə sən doğru-düzgün məlumatı verdiyin təqdirdə və. və biri var ki, sən ə 1 milyon insan üçün danışasan, bir var 10 milyon üçün danışasan, var bir var 1 nəfər üçün danışasan, əslində bunun heç bir fərqi yoxdur. Əgər səni bir nəfər dinləyirsə və əgər sənin ötürdüyün mesaj o bir nəfərə çatırsa, əgər sənin ötürdüyün o mesaj doğru düzgün mesajdsa, o mesajı ötürməyə dəyər. Aha, bu da çox maraqlıdır. Gəlin qayıdaq yenə də radio liderin formatına. Bax, düşünsəz ki, musiqi formatı olacaq amma informasiya mübadiləsi, yəni xüsusilə xəbər deyək, əşo biznes xəbərləri, mədəniyyət xəbərləri. Məsələn, bu sahədə, bu istiqamətdə hansısa planlar varmı ki, məsələn, xəbəri tutalım, fərqli şəkildə təqdim etmək? Eee, xəbəri fərqli şəkildə təqdim eləb, bu həftənin müəyyən günlərində və ya təki məsəl üçün həftə sonları üçün belə bir verilişlər ola bilər, belə bir rubrikalar ola bilər bu övzə yerində. Amma əsas etibarı da mənim subyektiv yanaşmamdır ki, Əgər e, radioda xəbər yayımlanırsa, biz xəbərləri yenidən radiomuzda bərpa elədik hər saatın tamamında. E, məsələ burasındadır ki, xəbər ardıcıllığını təbii ki, siz də görə bilərsiniz, mən də görə bilirəm ki, hansı ardıcıllıqla xəbər ardıcıllığı yayımlamalıdır. E, xəbər mənə görə elə bir e, məfhumdur, elə bir anlamdır ki, burada ötürdüyün xəbərin doğruluğu, dürüstlüyü kifayət qədər mühüm rol oynamır və ardıcıllığı rol oynayır. Bu şübhəsiz bu yəni bu osevdir, bu aksiomadır belə öz yerində. Bu, amma hansı bir xəbərlər ola bilər bunu belə deyək də light xəbərlər deyərik. Hə bu light xəbərləri həftənin misal üçün həftə sonları üçün müəyyən bir xəbərlər ola bilər. Ümumiyyətlə ənənə xəbərləri, show biznes xəbərləri və sairə də axır amma e, mən özüm təbii ki bu incə sənətin daxilində olmağa baxmıyaram. Um, Ümumiyyətlə show biznesdən həmişə bir kənar gəzən insan olmuşam. Heç vaxt marağım da olmayıb bir yəni sözlə çıxır. Amma müəyyən təbii ki inşallah bütün dünyamız bu pandemiyadan azad olar. Ondan sonra Mədəniyyət hocaları normal şəkildə fəaliyyət göstərər, hər bir şey qaydasından düşər, ondan sonra da təbii ki bizdə mədəniyyət xəbərləri müəyyən bir xəbərlərin də yayımlanmağın tərəfindəyik. Çünki mədəniyyət bir təbliğatdır. Amma mən sizə deyim ki, əslində dünya praktikasına əsaslansaq və daha səviyyəli bir nöqteydən baxanda show biznes əslində özü də medianın, yəni mediada olaraq pul qazanmaq belə deyək, məqsədlərinin bir hissəsidir amma gündə səhpət hansı bir o ə, səviyyəli nöqtədən gedir. Yəni söhbət konkret olaraq keyfiyyət məsələsi var. Keyfiyyət yəni keyfiyyət məsələsi, və aha. kəmiyyət məsələsi var. Məsələ burasındadır ki, ə, özünüz də çox görə bilərsiniz, uzun illərdir bu sahədəsiz. Kəmiyyətə üstünlük verənlər var və keyfiyyətə üstünlük verənlər var. Ə, mən də 15 ilə yaxın ki, televizya, radio sahəsində çalışıram, amma mənim üçün hər zaman keyfiyyət maraqlı olub, hər zaman. Əgər mənim o ötürdüyüm o dediyim o bir nəfərə mesaj doğru-düzgün şəkildə çatacaqsa, elə o mesajı ötürməyə dəyər. Nə yəni ki, əgər 100 minə o mesaj əgər ötürəcəmsə və hətta o gedib təzə məni qaydadacaqsa, elə bir nəfərə də aşaram mən. A. E, ümumiyyətlə bax bu yeni formatı ki açıqlayıırsınız. Bəli. Təmaşatçılarımız üçün və şəksiz ki bu tamaşaçılar əslində elə dinləyicilərimizdir. Bəli. E, təxminən yaxud dəqiq tarixlər varmı ki, artıq bu tarixdə biz dəyişdik və bu tarixdən biz artıq sizin belə deyək, qulaq yoldaşınız olacağıq? Varmı belə Yox, bir? Yox, onu öncədən deməyimiz daha məqsədə uyğun olmaz, bunu belə hesab edirəm. Aha. Çünki Müəyyən bir dəyişikliklər olmadı. Müəyyən bir texniki nüanslar var, məsələlər var ki, onlar tam şəkildə həllini tapdıqdan sonra, artıq onları tam şəkildə həll elədikdən sonra, çünki istərsiniz məsələn, hüquqi bazasının genişlənməsi və sairə də, bu Hətta bazanın genişlənməsi səslə boyunuzs, aha. Bəli, mütləq, bu mütləqdir çünki, eee, uzun illərdirki Rayzo lider Jazz musiqisi yayımı ilə eyni zamanda təbii ki, seçmə musiqilər də yayımlanır bir çox janrlardan amma indi təzədən yenidən musiqi bazasına baxılmağı və sairə də xronun daha da genişləndirilməyi və bunlar kifayət qədər bir az zaman aparan bir şeydir. Musiqi bazasından dedik və maraqlı bir məqam yarandı. Bəzi radiolar var ki, onlar sosial şəbəkələrdən məsələn YouTube sosial şəbəkəsində canlı da qulaq asmaq olur, dinləmək olur. Amma burada bir məsələ ortaya çıxır ki, sırf musiqilərin lisenziyalı şəkildə yayımı Hı -hı. Yəni e, bununla bağlı hər hansı bir addım atılacaqmı, yoxsa necə? Çünki konkret hansı şirkətlərlə danışılıb, hansı məsələlər sırf lisenziya əsasında yerinə yetiriləcək? İndi gəlin bax belə danışaq. Azərbaycanda kifayət qədər radiolar var, televiziyalar var. Bəli. Düzdür? E, siz mənə hansı bir radio nun misal gətirə bilərsinizmi ki, Elə, o orada yayımlanmağını lisenziya ilə alınmış olsun? Elə mə o baxımdan sual da qoyuram ki, yəni Farma tutarkı orijinal jazz dinamitin əks etdirirsə, varmı fikr ki, hansısa musiqilər, hamısı da olmasa, sırf lisensiya sazlıda. Bəli, müəyyən musiqilər, bəli, müəyyən müəlliflərini götürək tutaq. Bəli, müəyyən musiqilər ola bilər ki, müəyyən dünya jazz musiqisindən bağlı olaraq, bəlkə məsəl üçün bu yeni bir ifaçıdır və ya təki ya, eksklüziv yalnız sizdə ya, olacaq. Yox, hə, o ola bilər, elə bir şey ola bilər, Aha. amma bu yaxın gələcək üçün, yaxın zaman üçün hələ ki bunu söz vermək daha məqsədə uyğun olmaz, düzgün olmaz amma yerli səhnəçilərimizə, yerli caz ifaçılarına qaldıqda isə bizim qapımız hər zaman açıqdı. Yəni onlar öz mahalarını təqdim edə bilərlər. Biz özümüzdə əlaqə saxlayırıq ki, nəticə etibarından istəyimiz nədir? Azərbaycan mədəniyyətinin musiqisini təbliğ etmək. Caz musiqisi də, Azərbaycan musiqisi də Azərbaycançasından söhbət gedir burada təbii ki. E, caz muğam bayəsi Vaqi Mustafazadədən tutmuş, üsü bu günümüzə qədər bir çox çalışlarımız var. O növdə Rafiq babaya bu insan mənbədir. Bəli, ona görə də yəni məqsəd niyyət musiqini mədəniyyətə təbliğ etmək idi. Necə ki insan, e, daha doğrusu aforacılar, misal üçün xəbər aparıcıları bir baş olaraq xəbərlə dəqiqəsiz xəbəri çatdırmağa çalışırlar, eyni zamanda da musiqi də özü böyük bir təbliğatdır. Musiqi ilə də mədəniyyətlə sən o təbliğatı çox gözəl şəkildə edə bilərsən. Necə ki biz vətən müharibəsi dövründə formatı dəyişərək biz bunu həyata keçirdik. Yalnız vətənpərvər mahnıları yaymıq. Yeni mağını. gəlmiş yəni, vətənpərvər mahnılar yalnız yerli mahnılardan ibarət idi, yoxsa beynal xalq, belə deyək, musiqilərdən də istifadə olunurdu. Yalnız yəni, və patriatik ruhda, sırf müharibə mövzusunda. Vardırmi belə ə, yalnız ə, və məqamlar? yalnız, yalnız və yalnız Azərbaycan musiqisi, Azərbaycan vətənpərvərləri, çünki bu bizim yaramız idi. Min şükür, bu yaramızı biz sağaltdıq. Ona görə yalnız Azərbaycan musiqisini burada yayımlamağın mən daha məqsədə hesab eləyirdim. Aha, və son olaraq da ə, istərdik ki məs demək bu radio liderin loqo vəsait bu tamaşaçı ox belə deyək, vizual baxımdan çatdırılması məsələlərinə toxunaq. Ə, siz qeyd eləyəciz, şəkilləşdən öncəki loqodan tutmuş başqa ə, belə deyə detallara qədər də dəyişikliklər olacaq. Yəni bu da sırf ə, əslində tamaşaçı olan dinləyicinin vizual belə deyək baxışı üçündür. Sizdə necədir bu vəziyyət? E, mən də eyni ilə belə hesab edirəm ki, inşallah yaxın zamanlarda referdən öncəsi dediyim kimi e, loqon dəyişilməyəcək. Nəzərə tut, bəli mütləq nəzərə tut, bir çox dəyişikliklər olacaq, istərsə eee studiyada istə, müəyyən texniki məsələlərdən bağlı olaraq istə, eee canlı bir başqa olaraq bağlantı, görüntü olaraq, yenə yəni vesairlərlə xəbər, amma indi bu dəqiqədə rahat az şəkildə e, lazer mobil əlavəsini yükləməklə istənilən yerdə var var. var var rahat şəkildə istə r televiziyanı izləyə bilərlər, proqramlarımızı izləyə bilərlər və eyni zamanda radionda dinləyə bilərlər. Aha. Təşəkkür edirik studiyamıza gəldiyinizə görə və Radio Liderin yeni formatını tamaşaçılarımız əsində və dinləyicilərimiz üçün açıqladığınıza görə uğurlar diləyirik fəaliyyətinizdə. Biz təşəkkürümüzü bildiririk, təşəkkürlər. Gecədəki studiyamızın qonağı Radio Liderin baş prodüseri Azər bəydi və biz Radio Liderin yeni formatı barədə danışdıq. Odur ki, qulağınız Radio Liderdə olsun. Sağlamat qalın.